Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətçiliklə Mübarizə İdarəsinin əməkdaşlarının son bir neçə gün ərzində paytaxt və bölgələrdə narkotiklərin satışı ilə məşğul olan şəxslərin saxlanılması istiqamətində həyata keçirdikləri silsilə tədbirlər zamanı 12 nəfər saxlanılıb. Əlavə xəbər verilir ki, bu barədə Daxili İşlər Nazirliyindən bildirilib. Onlardan ümumilikdə 46 kq heroin, marixuana, metamfetamin eləcə də digər növndən olan narkotik maddələr və 80 ədəd psixotrop tərkibli metadon həbi aşkar edilib. Saxlanılan şəxslərdən 19 97-ci il təvəllüdlü Həsanov Əlfəsət Əlifoğlu, 1984-cü il təvəllüdlü Babayev Əhməd Sabiroğlu və 1985-ci il təvəllüdlü Haciyev Elşad İbrahimov oğlu ölkəyə qanunsuz yollarla göndərilən narkotiklərin Azərbaycandakı əsas tədarükçülərindən olublar. Faklarla bağlı cinayət işləri başlanılıb. Saxlanılanların hər biri barəsində həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir.